İki gün davam edən Şanxay Əməkdaşlıq Təşkilatının 22-ci samiti Səmərqənd bəyannaməsinin imzalanması ilə başa çatıb. Üzv ölkələrin dövlət başçılarının samitin yekun olaraq qəbul etdiyi Səmərqənd bəyannaməsi qurum çərçivəsində əməkdaşlığın daha da dərinləşəcəyini göstərir. Samitin ikinci günündə üzv ölkələrin rəhbərlərinin zirvə görüşüdə olduqca vacib açıqlamalarla yadda qalıb, sonda isə təşkilata sədrlik Özbəkistandan Hindistana təhvil verdi. Səmərqənddə Şanxay Əməkdaşlıq Təşkilatının ikinci günündə dövlət başçılarının geniş tərkibdə iclası keçirilib. 3 saata yaxın davam edən müzakirələrdə dünya liderləri vacib mesajlar veriblər. Hansı ki, bura təşkilatın genişləndirilməsi, Avrasiyada kommunikasiyaların genişləndirilməsi, bir kəmər, bir yol layihəsinin daha da inkişaf etdirilməsi, bu yol üzrə nəqliyyat xətlərinin yenidən qurulması daxildir. Xüsusən də Zəngəzur dəhlizinin açılması və bu yolla Asiya məhsullarının Avropaya daşınması rəqabət mühitinin daha da yumşaldılmasına səbəb olacaq. Dəhliz vasitəsilə daşınma həm xərclərin azaldılmasına, həm də vaxt sərfiyyatında qənaətə gətirib çıxaracaq. Ümumiyyətlə deyim ki, iki gün ərzində, ikinci gün yəni bu saatına qədər Zəngəzur dəhlizi ilə bağlı məsələlərə çox ehəm vurulub. Məlum məsələdir, bir kəmər, bir yol Çinin, Xi Jinpingin belə deməyim mümkünsə layihəsi. Layihəsinin əsas tərkib hissələrindən biri kommunikasiyaların açılmasıdır. Nə qədər ölkələr arasında daha rahat xətlər, daha rahat yollar, daha rahat dəhlizlər və kommunikasiya istiqamətləri, xətləri yaranarsa, bir o qədər də ölkələrin daha ucuz məhsulların daha ucuz formada dünya bazarlarına çıxarması anlamına gəlir. Özbəkistanla müzakirələr zamanı bu ölkənin Xəzər dənizinə çıxışı və Avropaya məhsul ixracı əsas müzakirə predmeti olub. Daha bir məqamı da diqqətə çatdırmaq lazımdır ki, Özbəkistan Zəngəzur dəhlizinin aktivləşdirilməsində Azərbaycanın mövqeyini tam şəkildə dəstəkləyib. Çünki Özbəkistanla müzakirə zamanı bu ölkənin Xəzər dənizinə çıxışı və Avropaya məhsul ixracı əsas iqtisadi müzakirə predmeti olub və daha bir məqamı da demək lazımdır ki, Özbəkistan Zəngəzur dəhlizinin aktivləşdirilməsində Azərbaycanın mövqeyini tam şəkildə dəstəkləyir və bu iqtisadi baxımdan Özbəkistan üçün vacib bir məsələdir. Buradakı ekspertlərin də ortaq fikri bundan ibarətdir. İki ölkə arasında neft-qaz layihələrinin reallaşdırılması üzrə birgə investisiya fondunun yaradılması, prosedurlarının sürətləndirilməsi məsələsi də bu məsələdə razılığa gəlinib. Təşkilatın genişlənməsi mövzusuna gəlincə, Misir və Qətər dialoq üzrə partner statusu alacaq. Bəhreynlə Maldiv adaları isə bu pozisiyaya, bu mövqeyə namizəddir. Zirvə görüşü zamanı ev sahibi ölkənin prezidenti Şavkat Mirziyoyev, Belarusa Şanxay Əməkdaşlıq Təşkilatına tam hüquqlu üzv statusunun verilməsi prosedurunun başlandığını elan edib. Biz Belarus Respublikasına Şanxay Əməkdaşlıq Təşkilatının tam hüquqlu üzvlü statusunun verilməsi proseduruna başlamaq barədə qərar qəbul edirik. Bugün təşkilatın tam hüquqlu üzvü kimi İran İslam Respublikası tərəfindən öhdəliklər haqqında memorandum imzalanır. Misir Ərəb Respublikası və Qətər dövlətinə dialoq üzrə tərəfdaş statusunun verilməsi haqqında memorandumların imzalanmasını alqışlayırıq. Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğan beynəlxalq sistemdə islahatların aparılmasına ehtiyacın olduğuna diqqət çəkib. Qeyd edib ki, bugün bəzi ölkələr təcrid olunmağa üstünlük verirlər. İmkanlarla bərabər sorunların da küresəlləşdiyi bir çağda yaşıyoruz. İklim değişikliği, salgın, enerji ve gıda arzı güvenliği, terörizm, yabancı ve İslam düşmanlığı, ırkçılık, düzensiz göç, ekonomik durgunluk ve tedarik zincirlerindeki aksamalar gibi nice imtihanla karşı karşıyayız. Bu sınamaların üstesinden ancak tesis edilecek küresel işbirliği ve çözüm anlayışıyla gelebiliriz. Öz çıxışında gələn il dünya bazarlarına 50 milyon ton taxıl çıxaracaqları ilə bağlı anons verən Rusiya prezidenti Vladimir Putin, Rusiya ərzaqlarının 90%-ə qədərinin Asiya, Afrika və Latin Amerikası ölkələrinə getdiyini deyib. Rusiya lideri eyni zamanda BMT katibliyini Avropa İttifaqından Rusiya gübrələrinin 3-cü ölkələrə ixracına qoyulan məhdudiyyətləri aradan qaldırmağı tələb etməyə çağırıb. BMT katibliyini Avropa Komissiyasının qərarına təsir göstərməyə çağırırıq. Avropa İttifaqı Rusiya gübrələrinin 3-cü ölkələrə ixracına qoyulan məhdudiyyətləri aradan qaldırmalıdır. Rusiya Federasiyası inkişaf etməkdə olan ölkələrə pulsuz olaraq 300 min ton gübrə göndərməyə hazırdır. Передать их
Təşkilata üzv ölkələrin dövlət başçıları samitin yekunu olaraq Səmərqənd bəyannaməsi qəbul edib. Sənəddə praktiki əməkdaşlığın təkmilləşdirilməsi, regional sabitliyin, təhlükəsizliyin və davamlı iqtisadi inkişafın təmin edilməsi, nəqliyyat əlaqələrinin gücləndirilməsi, eləcə də mədəni dialoqun dərinləşdirilməsinə dair birgə yanaşmalar əksini tapıb. Aparılan dəyərləndirmələr bir daha onu göstərir ki, iki gün davam edən Şanxay Əməkdaşlıq Təşkilatının 22-ci samitinin əsas mesajı çoxqütblü və süveren dünya düzəninə keçid prosesinin artıq başlamasıdır. Bunu da ölkə liderlərinin verdiyi açıqlamalarda tam aydın formada görmək mümkündür.